rayonunun Xaltan kəndində. Adınız nədir? Tayibo Səlmi, Fətəli qızı. Çoxdandır mən, yəni 14-15 yaşımdan belə ki toxuculuqla məşğulam. 16 il xalça fabrikində işləmişəm Qonaqkənddə. Ondan sonra məsələn evimdə toxumuşam xalça satmağa, yediməli evimdə işlətməyə. Sonra da indi daha qocalmışam, corab toxuyuram. Aha, kiməsə öyrətmişsiniz bu corabı toxumağını? Hə? Kimdənsə, anamdan. Yok. Ha, bəs kiməsə örtmüşsünüz, yəni öyrətmişsiniz? Öyrətmişəm nevələrimə, qızlarıma, qonşularıma, padruqalarıma. Hə, nə qəşəng. Hə, kim istəyir toxumaq, onlara öyrətmişəm. Onlar da hamısı toxuyur məni kimdə. Əla. İndi bunları, məsəl üçün bu naxışları hardan tapırsınız? Naxışları dəftərlərdən götürürəm, kitabdan, məsələn, şəkillərdən. Cürbəcür maraqlı naxışlar var bunun. Səlimi xanım. Buna gərmovuş naxışı deyirlər, gərmovuş. Buna qəndani bizim dildə, yəni qənd tökən deməkdir, o formada bir naxış. Bu kənddə tat demirlərsiniz, hə? Hə, tatdir, dilimiz tat dilidir. Əla, nə qəşəng. Bəs bunu, bu güldü. Bunları da xalçadan götürmüşəm belə, xalçanın əlamlarına gedən güllərdəndir. Özüm onu düzəltmişəm, yəni ki, çeşidləmişəm, toxumuşam. Bəs indi bunlarla neynirsiniz? Satırıq da, alan olanda satırıq. Satırsınız. Cəhizsiz adı verilir? Padarka veririk qonşuya. Qız gəlin köçəndə qohum ağrabası üçün toxuyur, aparır. Bəs indi sapı hardan tapırsınız? Sap? Sapı mağazalardan alırıq. Satılır saplardan. Sizə getir oradan saplarımı da ısarıq. İndi sənin əlində var idi, toxuyurdun onu hara? Hə, bu toxuduğum buradadır. Aha, qabağa toxuyursun, sonra dalı nə baxsa? Sonra dalını toxuyurum. De belənçik şeylərdən, rəng verən iplərdən alırıq mağazadan, qubadan, rayondan zaten alırıq belə. Hansını nə rəngdə yaraşdırırıq, toxuyuruq belə. Aha, əla, çox sağ ol.